Hacimler Brigadası'nın müşayetiyle Inter Arena'nın o törtüğüne ayağında canlı yayında size takım oldu ve daha bir maralı görüş hemen diğer Nefçi niyetinde vurduğu 28 golla bombardır olmuştu. Hele onu duydum ben. O dövrde de o oynayacak. Tural Zelov zedeli olduğu için o futbolcu oynatmağa mecburdu. Baktı bir kadar sonra Limam Seydi Inter'in hücumunu izledi. İsa basmağa çok yakınıydı. Belə demək mümkünse Inter'de öz boş kabındadır. Künzdən zərbə, Stefan Polyak künz zərbəsini yerinə yetirir. Zərbə vuran olacaq mı? Məhsələ Laşanın zərbəsi. Laşak bu episodda Orxan Sadıqlı Alonir komandasına. Orxan Sadıqlı topun kapıdan keçməsinə mani oldu. Növbəti künz zərbəsi Rizamadi. Qada müxtəlif klubların formasını giyməli. Diego Martins, Silkin Qırtımov və əla zərbə mövqeyinə çıxartdan Orxan Sadıqlı. Zərərsizləşdirib belə deyək. Diego Martins'in ötürməsi oyundan kənarı vəziyyət ötürmə etmək olardı amma topu hələ gözündə saxlayır. Məhz indi İlkin Qırtımov ötürmə etdi. İlkin Qırtımov qapı qarşısına ötürmə. Polyak saxlamadan topu birbaşa qapıya ötürməsi. Qapı qarşısına onun ötürməsi və akrobatik dullanışla. Zərbəni o yerinə yetirəcək İmam Seydinin zərbəsindən sonra top yan olmadı. Elnur Abdullayev Inter hücumu davam edir. Nizami Hacıyev. Nizami Hacıyevin uzaqdan zərbəsi. Sizə təqdim olunur Nizami Hacıyevin zərbəsi. Bəli, o yenidən Nizami Hacıyevin ancaq o solcuna yaxşı ötürmə verdi. Polyak dəyişdi. Polyak zərbə meydançasına daxil olur. Onun zərbəsi və top qapının üstündən keçir. Yaxşı saxladı. Təkrar üçə təqdim olunur və zərbə də yaxşı zərbədə. Deməkdir, zərbəni oxuyur. Stefan Polyak özü gəlmə zərbəsini yerinə yetirdi. Uzaq küncə ötürmə və hesab açılır. Hesab açılır. Xizanaşvili məhz müdafiəçi Xizanaşvili hesab açır. Hesab açılır. 1-0. İnter Xəzərlənkəran oyununun 28-ci dəqiqəsində Inter istədiyi qolu vurdu. Ələxsus qarşısında təcrübəli, səndən daha təcrübəli komandadırsa Stefan Polyakın ötürməsi uzaq küncə Zurab Xizanaşvili başla çox yaxşı oynayır və hesabı açır. İnter Arena'da artıq 3 gol var. Hava mübarizəsinə qalib ayrıldı gənc futbolçuları. Nizami Aziyev küncə zərbəsini yenə o yerinə yetirir. Yaxın küncə. İkinci gol olacaq. Top qapıdan keçmədi. Orxan Sadıqlı imkan vermədi buna son anda. Bravo Orxan. Xizanaşvili vurub. Bir qədər əvvəlki epizodun işsən sonlarında çox təhlükəli vəziyyət yarandı. İnterin ikinci qolu vurmağı imkan vermədi. İnterin iki futbolçusu birdən fərqlənə bilərdi. Əvvəlcə Deniz İnterin Xəzərlənkəran müdafiəçisi funksiyasını yerinə yetirdi. Fikir verir. İlmam Seydinin zərbəsindən sonra Denisə gəldi. Mənim qənaətim bu idi ki, təmiz penaltı idi, amma fərqli düşə bilərdi. Bu arada ikinci gol vurdu. İkinci hissə başlayan kimi ikinci gol gəlir və Elnur Abdullayev bu qola sevinmir çünki öz keçmiş komandasına qapısına yol tapdı. Ona görə də Elnur Abdullayev bu qolu xüsusi qeyd etdi. Ötürməsindən sonra Elnur Abdullayev yaxın küncə vurdu və Orxan Sadıqlı da bu epizodda komandasına kömək edə bilmədi. Gənc İbrahim Qədirzadədən topu aldı həmin epizodda Elnur Abdullayev və yaxın küncə göndərdi topu. Nika Kvekveskiri, Ruslan Əmircanov, Mənsur Nəhavəndi, Hüseyin Seydov və Yuri Famenko var. Və indi Xəzərlənkəran qollardan bir nəvəsə çıxara bilərdi. Salatiz top gözləyirdi, amma Zoban qapıya zərbə top qapıdan aralı keçir. Başlayıb. Uzaqdan ötürməkdir, uzaq üçüncü fikirləşdi, Diego Martins'ə top çatmır. Əla, İlkin Qırtımov, üçüncü qol. Oyundan kənar vəziyyət. Edər etməz, yan xəta kimi bayrağını havaya qaldırmışdı. Vüsal Qəmbərov atıldı. Yaxşı oynadı. Namiq Qocayev isə hədiyə eləyir, İnternin futbolçularına. Martins zərbəsi topdur. Yaxşı hədiyə verdi və Abbas Hüseynov Zidan sayarı. Eşan Rızazadəyə topu əslində ötürmək istəyirdi, amma bu dəqiqələrə artırmanı, yəni yalnız hakim bilir. Qapı zərbə vurmalar indi və təhlükəli olsa da qapıdan bilir. Nizami Hacıyev. Nizami ötürməsi, İmam Seydi bu dəfə. İmkan tapmadı. Vüqar Nadirov, Ruslan Abuşov, eləcə də bir çox digər. Özür əlliyir, ötürməsi kimə? İndi Səlahət Ağayev imkan vermir buna. Nəzərə alsaq ki, yaxın gücə. Bu isə bir qədər əvvəlki epizodun təkrarlayıb İbrahim Qədirzadə zərbə meydançasına müdafiəçilər topu uzaqlaşdırırlar. Kamran Abdullazadə də komandasına köməyə gəldi, amma səhvə yol verdi və Nizami Hacıyev bu səhvdən yenə yaralana bilmir. Bu dəfə onun zərbəsindən sonra topu Sadıqlı eləyəcək. Yusif mümkün səzələsini nəzərə alsaq ki, dünən Yusif Həsanov həvəzəcilərin niyyətini topu istəyir-istəməz. İki artıcı son maçı olmasına baxmayaraq, son maçında son saniyələr olmasına baxmayaraq meydanda canını qoyur sözün. Məhmədov oyunun final fitini səsləndirdi və Inter 2-0 hesabı ilə məğlub etməyi bacardı.